Akşamınız xeyirli olsun bir daha. Fövqəladə Hallar Nazirliyindən aldığımız son məlumatı diqqətinizə çatdıracağım. Bu dəqiqələrdə əldə etdiyimiz məlumat bundan ibarətdir. Hadisə baş verən anda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən ümumilikdə 52-53 nəfər çıxarılıb. Onun 23 nəfəri xilas edilib, yerdə qalan 35 nəfərə yaxın insan isə təxliyə edilibdir. Xilas edilənlər arasında əlillər olub, yaşlı qadınlar var, uşaqlar var. İlkin yanma məsələ, yanma prosesi başlayanda 3-cü mərtəbədən 17-ci mərtəbəyə qədər olan kabel şaxtasında yanma olubdur. 80 paqonometr hesablanır bu yanmanın, kabelin hesablandığı deyildiyi məlumat bundan ibarətdir. İlkin tüstülənmə zamanı arxa tərəfdə hələ ilk anda 9 nəfəri nərdivanla çıxarıb xilas eləyə biliblər. Ölüm yoxdur. Xəsarət alanlar, yəni ilkin o qeyd elədiyim kimi hansı insanlar ki xilas edilib 23 nəfər, onlar maskada, yəni belə deyək də, xüsusi o tüstüdə zəhərlənməmək üçün o geyimdən istifadə onlara xilas edicilər evlərə daxil olublar və evlərə daxil olaraq 23 nəfəri dərhal xilas eləyə biliblər. Yerdə qalan 35 nəfər isə təxliyə edilibdir. 23 nəfərin içərisində əlillər var, qocalar var, yaşlı insanlar var, hətta arabalarda olan insanları belə çıxarda biliblər. Ciddi xəsarət almaq və ölümün qarşısı alınıbdır. Bundan əlavə demək istəyirəm ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları arasında heç bir xəsarət yoxdur, zəhərlənmə halları yoxdur. Bu, mənim bu dəqiqələrdə bizim Baku TV olaraq Fövqəladə Hallar Nazirliyindən aldığımız rəsmi məlumatdır. Biz yenidən sizə geri qayıdacağıq.